Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Maşallah, evin gözəlliyinə baxın. 5 otaqlı 160 kvadrat. Daxili kreditlə də verilir. Faizsiz daxili kreditlə də. Yerləşmə yerdə tam magistral yolun kənarıdır. Tam magistral yolun kənarı. Qoşa kubik paket kupçadır. Evin də torpağın da kupçası var əziz izləyicilər. Asfalt yollu yan-bayan 3 evimiz, belə bir layihə evlərimiz var. Keyfiyyətli materiallarla inşa olunubdur. Qoşa kubikdir. Mərtəbə arası da mərtəbə arası monolit betondur. Birinci mərtəbə də beton. Birinci mərtəbə ümumən istipoldur. İkinci mərtəbə də mərtəbələr arası monolit betondur. Həyətinə bir iki maşın daxil olur. Belə bir geniş həyəti var. Evin gözəlliyini görürsüz. Belə bir geniş, uzun balkonu var. Qoşa kubiklə inşa olunubdur. Evin üz görünüşünün işıqlandırılması 5 otaqlı 160 kvadrat sot yarım torpaq sahəsi. Əsas, deməli, Abşeron rayon Masazır qəsəbəsinin əsas küçəsinə 30-40 metr məsafədir. Magistraldan məhəlləyə daxil oldun, evdədir. 3 saniyə evdəsən, əziz izləyicilər. 5 otaqlıdır, nəqd və kreditlə satılır. Kürsülüdür, 4-5 daş kürsülüdür. Birinci mərtəbə istipoldur. Belə bir geniş həyəti var. Gördüyünüz kimi geniş həyəti var. İlkin ödəniş 70 minə, ilkin ödəniş 70 min manata bu evə sahib ola bilərsiniz. Sağda mətbəxdir. Pəncərəsi də öz həyətinə baxır. Sağda belə bir geniş mətbəxti var. Mətbəx də istipoldur. Giriş hissə də istipoldur. Qladovkası da var orada əziz izləyicilər. Çox evlərə yəqin ki baxırsınız internetdə və ya gəlib canlı. Bax burada da gördüyünüz kimi burada istipoldur və istipolun kombinin istilik sisteminin orada da inşallah bütün sistemi orada yığılıb. Burada bir belə bir yataq otağı var. Belə gözəl dizaynlı qonaq otağımızdır. Ümumi qiyməti kreditlə, daxili kreditlə 175 min manata. Burada hamam otağıdır. Əziz izləyicilər, 5 illik 70 mini ödədin, 5 illik 1750 manat ödəmək şərti ilə. 5 illikdir. İlkin ödəniş 70 mini ödədin, ümumi qiymət 175 mindir. Yəni 175 mindən 70 mini çıx, qalan məbləği 5 ilə bölürsən. Burada ikinci mərtəbədə birinci yataq otağı, gözəl pilləkənləri, dizaynlı, rəngləri qəşəng, pilləkənin üstündə işıqlandırma pəncərəsi, balkona çıxış hissəsidir. Burada, bu da ikinci mərtəbədə. Hər mərtəbədə hamam otağı var. İstilik sistemi də kombidir. Bu da ən böyük yataq otağımızdır. Hər otaqda istilik sistemi liniya, yəni liniyanın turbaları hamısı xəttləri çəkilibdir. Balkonun genişliyini də görürsünüz. Ətrafda yaşayışdır əziz izləyicilər. Ətrafda yaşayışdır. Nəqd qiyməti fərqlidir. Nəqd qiyməti 148 min manatdır. İkinci mərtəbədə deməli 3 yataq otağı var. Bir də hamam otağı. Birinci mərtəbədə bir yataq otağı, bir qonaq otağı, bir də mətbəxdir. İlkin ödəniş 70 min, aylıq 1750 manat, ümumi 175 minə. Nəqdə 148-150 min arası dəyişir. Real alıcıya da razılaşma olacaq. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız. Nömrəmiz WhatsApp zəng eyni nömrədir 050 470 145 09. Satışda başqa evlərimiz də var. Nəqd və kreditlə təmirli və təmirsiz satılan əmlak varsa müraciət eləyə bilərsiniz. Bu evimizin yanında, əziz izləyicilər, yanında 2 ədəd magistral yola, əsas yola, magistral yola, Masazırın tam mərkəzidir. İkinci Araz marketə, Megastora, çox gözəl bir yerdir. Əsas asfalt yola Əliağa Vahid küçəsi deyilir. Ora 20-30 metr yaxınlığındadır. Yəni mərkəzi yola yaxın Ev istəyən izləyicilərimiz, müştərilərimiz qulluğunuzdayıq. İnşallah məlumat verin. İnşallah kim birinci gəlsə, beh versə ona verəcəyik. Yanında da 2 ədəd bu dizaynda evimiz var, amma onlar nəğd satılır. Bir dənə bu kreditlə verilir. Əziz izləyicilər, 160-170 kvadratlı sot yarım torpaq sahəsidir. İpotekada yaralı. Torpağın da evində kupsası var, evə də qeydiyyata düşə bilərsiniz. Tam yaşayışlı gir-gir yaşa evdir. Yenə təkrar edirəm, 70 min ilkin ödəniş, aylıq 1750 manat. Ümumi qiymət 175 min manat. Paket kupça, evin də torpağın da kupçası var. Çox gözəl dizaynlı evdir. Çox gözəl yerdədir. Burada elə torpağın sotu hazırda bu evin tikildiyi yerdə torpağın sotu ən azı bir 45-50 min manatdır. Yəni çox yaxındır magistral yola. Əsas yola yaxın torpaqlar da bilirsiniz ki, ən azı bir sotu 45 mindən başlayır. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun, Allah sizi qorusun. Bu dizaynda da başqa daxili kreditlə evlərimiz də 3 sotda, 2 sotda, 4 sotda şəxsi tikili və ya nəqd və kreditlə evlərimiz mövcuddur. Allah sizi qorusun, sağ olun.